Recording. Mesela bu kalsın burada, öz işinde olsun, bizim ekranımız hapsilesin. Dediğimiz gibi, ben çok isterdim ki sizin her birinizde, bir de bu pencereni buraya çekeyim. Ben çok isterdim ki sizin her birinizde imkan dahilinde kameralar açık olsun. Ama indi değilse size set yoktu, trafikten aparır vesaire. Bu zaman sizi başa düşürem. Yani ki açmayabilirsiniz. Ama kameranın açık olmağı başka bir efekt verir uşaqlar. Yani az da olsa məsuliyyət hissi gətirir adama. Çünki mən özüm də bir çox görüşlərdə olmuşam. Yəni görüş bizdə dərs deyil, görüş gedir. Mən özüm də bir çox görüşlərdə olmuşam və hiss edirəm ki, əgər kamera açıqdırsa, siz qarşı tərəfin sizin sizə baxdığını və ya sizi dinlədiyini hiss edirsiniz. Və bunun efekti ayrı olur. Bunun efekti ayrı olur. Ama siz tabii ki kameranı bağlayırsınızsa bu zaman bir nevi psikoloji olarak gizlenmiş olursunuz. Ve bu sizi bir kadar mesuliyetten geriye salır. Yani bugün kimde imkan yoksa, şərait yoksa onu başa düşürüm. Ama ümumiyyətlə deyirəm ki, gələn dərsdən çalışın, kameralarımız açıq olsun. Yani bugün baştan sizin heç birinizi qınamıram. Yani kameranız bağlı ola bilər. Ama benim kameram həmişə açıq olacaq ve ümid edirəm ki, sizde de bu meseleye biz yavaş yavaş fikir verecek. Bine, ilk önce gelin başlayalım təlimatlandırmamızla. Mən her bir hissini bitirəndə size diyeceğim ki, sualınız var mı? O hissede mənə sual verersiniz. Burada mən birinci derste size ümumiyyətlə dersin quruluşu, resursların yeri, ders ərzində sizden gözləntilərim ve bu haqda məlumat vereceğim. Ve tabii ki, axırda biraz yeni dersi danışacağız ve sonra da ev tapşırığımız olacak. Ve burada qeyd edeyim ki, dersin müddəti 1 saatten çok olacak. Yani ki, inanın ki, bazen olur ki, 2 saate kadar gelip çıkır. Ama heç vaxt 2 saati geçmir. Çünkü ben özüm de başa düşürüm ki, 2 saatten artık süren bir distans dersin heç bir efekti yoktur. Ama bir şey de unutmayın ki, 1 saatten az olmayacak. Yani işinizi elə planlaştırın ki, 1 saat sizi heç kim narahat eləməz. 1 saat minimumdur. Yani bu bizim aşağı həddimizdir. Belə. İndi ekran paylaşımı sizdə varsa, əgər görünürsə, görünür mü? Var mı ekranımız? Bir zəhmət olmasa deyin. Bəli. Var, gözəl. Var mı? Var mənim. Əla. Əvvəla qeyd edeyim ki, mən burada iki ekrandan işləyirəm. Baxın, fikir verin, bu bir ekrandır. Mən bunu çəkib yuxarıda ki, yəni ekrana keçirdəndə o gedir ora. Yəni sizin görünüşünüzdən itir. Ama bu demek değil ki, mən sizi görmürəm. Yəni burada hal-hazırda vəziyyət necədir? Aşağıda bir ekran var. Sizden bir yerdə paralel işlədiyimiz ekran. Bu da qarabaçı sol gördüyünüz. Bir de yuxarıda da iki dənə ekran var. Onların biri WhatsApp qrupuna baxır. Biri de şeye baxır. Yəni Meet'a baxır. Yəni sizin adlarınız burada görünür. El kaldırmalarınız vesaire. Yəni her şeyi anlıq olarak idare edə bilirəm. Yəni ki, bunu belə bilək. WhatsApp qrupuna da anlıq olaraq nəsə yazsanız onu da orada görə bilirəm. Əlinizi qaldıranda onu da görürəm. Hətta istəsəniz mesaj bölməsini də anlıq olaraq görə bilərik. Amma ya əl qaldırma görməliyəm ya onu. Yəni orada bir seçim məsələsi var. Belə. İlk öncə gəlin başlayaq. Qrupumuz haqqında məlumat verək, ondan sonra davamlı gələk. Ümumiyyətlə bizim bütün resurslarımız, bütün işlərimiz, bütün fəaliyyətimiz o WhatsApp qrupunun içində olacaq. Ona görə də orada aktiv olmağınızı istəyirəm. Orada niyə aktiv oluruq? Çünki, baxın, hər suala mən cavab verməli deyiləm. Yəni, elə sual ola bilər ki, yoldaşlar onu bilər. Ona görə də ora birinci yazırsınız, oradan cavab almağa çalışırsınız. Yəni, orada yad adam yoxdur. Hamısı sizin kimi yay dərslərinə qoşulmaq istəyənlərdir. Qrupun açıqlama bölməsinə baxmışsınızsa əgər, orada mən linklər yerləşdirmişəm. İndi gəlin bu linklərin hər biri haqqında məlumat verim. Siz orada böyük ehtimal ki, görmürsünüz. Mən də WhatsApp görünməsin deyə onu canlı ekrana ala bilmirəm. O zaman biz belə eləyərik. Bir dəqiqə. Baxın, bu şəkildə bir şəkil çəkərik və bunu saxlayarıq ekranda və sonra da onu açarıq. Məsələn. Deməli, baxın, burada biz linklər yerləşdirmişik. Birinci linkimiz nədir? Günlük sorğudur. Bu günlük sorğunu hər gün doldurursunuz. Yəni ki, baxın, dərsə qoşulmağa 1 saat qalmış və 2 saat qalmış
Bu günlük sorğunu açırsınız ve başlayırsınız doldurmağa. İçinde ne var birazdan göstereceğim. Ama bir şey deyim ki, defterinizin bir kulağını qeyd edeyim ki, dərsə qoşulmazdan əvvəl günlük sorğu doldurulmalıdır. Yəni bu hər gündür. Hər gün deyəndə yəni dərsimiz olan günü. Yəni bugün, misal üçün həftənin 4-cü günüdür və bizim yay dərsimiz varsa, siz mütləq o günlük sorğunu doldurmuş olmalısınız. Çünki mən ora baxacağım və soruşacağım ki, misal üçün deyirəm, səma niyə doldurmamışsan formanı. Yəni bunu hər gün eləyəcək. Bunu bir yerə qeyd edin. Ondan sonra dərsə qoşulma linkimiz ikinci linkdir. Dəyişilmir o. Yəni həmişə eyni linkdir. Bunu da unutmayın. Yəni ki, hər dəfə dərsə qoşulmaq üçün başqa bir link vermirəm. Yəni hər dəfə eyni linklə qoşulursunuz. Ona görə də linki qrupa atın olmayacaq. Çünki eyni link olduğu üçün həmişə oradadır. Və həmişə daxil olub oradan dərsin vaxtında qoşula bilərsiniz. Dərsin vaxtında yuxarıda qeyd eləmişəm. 4-cü və 6-cı günlər yazmışıq. Saat 7-də başlayır. Nə vaxt qurtaracaq? Bu bizdən asılıdır. Ondan sonra video dərslərimiz var. Onların da yerini indi bir dəqiqə göstərəcəm sizə. Məşğələ qeydləri nədir? Onun haqqında məlumat verəcəm və simulyatorlarımızdan nə üçün istifadə edəcəksiniz, bunlardan danışacağım. Aşağıda isə parollar qoymuşam. Bu parollar sizdən parol istənilən yerlərdə yazılacaq. Çünki resursları kənar şəxslər istifadə etməsin deyə resursların bəziləri paroludur. Misal üçün məşğələ qeydlərinin parolu kimya quizidir. Böyük kiçik hərflərə fikir veririk. Və resurslar bölməsi, saytın resurslar bölməsində parolu. Orada aşağıda görünür, həmin paroldur. Bu məsələlərə biraz fikir verin, yəni diqqətli olun. Belə, gəlin ilk öncə günlük sorğudan başlayaq. Günlük sorğu nə olacaq? Bunu mən açım və bu birisi ekrana çəkim, sizə göstərim. Baxın, belə bir sorğumuz var. Bunu siz bundan sonra hər dərs, dediyim kimi, gəlməzdən əvvəl doldurursunuz. Başda bir şey qeyd edeyim ki, orada yuxarıda da yazmışam, özünüz oxuyarsınız. Baxın, distant dərs belədir ki, mən sizin fəaliyyətinizi görmürəm. Yəni ki, sizin nə etdiyinizi bilmirəm, belə deyək. Siz istəsəniz, yəni bir anın içində məni aldada bilərsiniz. Yəni bu 2x2-dir sizin üçün. Amma özünüzə bir sual verin. Əgər aldadacaqdınızsa və ya nə isə yalandan edəcəkdinizsə, burada nə işiniz var? Yəni bu sualı əvvəl özünüzə verin. Ona görə də burada da qeyd elədiyim kimi, ən böyük yalanı birinci özünüzə danışırsınız, bunu eləməyin. Yəni, misal üçün deyiləm, bir şey eləməmişsinizsə, misal üçün videoya baxmışsınız, qeyd götürməmişsinizsə, oraya yazın ki, götürmədim. Yəni, o bəndə bəli vurmayın, xeyr vurun. Yəni, axırda da mən ümumiyyətlə dərsi qiymətləndirəndə o məlumatlara baxıram. Yəni ki, şagirdlər nə ilə məşğuldurlar. Əgər siz o məlumatlarda məni aldadırsınızsa, o zaman bu təbii ki, dərsin keyfiyyətinə mənfi təsir eləyir. Ona görə də başdan deyirəm ki, bu formanı dolduranda yalan olmasın. Yəni, hər şey düz olsun. Formanın içində nə var? Adınız, soyadınız var təbii ki, başqa bir şey yoxdur. Və aşağıda da var ki, birinci sualımızdır. Deyir ki, video dərsi izləyərkən sizin üçün yeni olan məlumatları dəftərinizdə qeyd etmişsinizmi? Baxın, bu video dərslər kino deyil. Burada bu arada iki cavab var, yəni bəli və xeyir. Bunu mütləq qeyd edirəm, bu çox vacib bir şeydir. İndi burada mənə diqqətlə qulaq asın. Bu video dərslərdən ümumiyyətlə istifadə edə bilmir şagirdlərimiz. Çox təəssüflər olsun ki. Video dərsi necə istifadə etmək lazımdır? Məsəl üçün, mən özüm də bir çox şeyi video dərslərdən öyrənirəm. Və mən bir videoya baxanda mütləq əlimdə bir dənə bloknotum, bir dənə də qələmim olur. Bu bloknotla qələm nə üçündür? Mən o videonu izləyəndə neyi bilirəmsə, onu sadəcə təkrarlamış oluram, yəni üstündən keçirəm. Yəni məqsədim öyrənməkdirsə də, çünki videonu bir neçə məqsədlə izləyə bilərəm mən. Məqsədim öyrənməkdirsə, bildiyim şeylərin üzərindən keçirəm, yəni onları qeyd eləmirəm. Görəndə ki, video mənim bilmədiyim bir şeyi danışır, yəni ki, mənim beynimdə olmayan bir şeylərdən danışır, bu zaman onu yazıram. Misal üçün, adını çəkməyəcəm, bir şagirdim var idi, bizim liseydən idi. Bu şagird bir dəfə gətirdi mənə, iki müəllim, baxın görür nə yaxşı dəftər tutmuşam. Gördüm ki, yəni təxminən bir 3-4 dərs keçirmişdi və dəftər artıq yarıya qədər çatmışdı. Deməli, bu adam neyir? Bu adam videoda nə görürsə ora qeyd edir. Yəni, bu deyil axı, o qeyd deyil. Da, onda videonun skriptini götür, çap elə gətir. Da, yəni, o mənə lazım deyil axı. Biz neyin eməliyik? Yəni, videoya baxırıq. Videonun içində hansı məqam sizin üçün qaranlıqdırsa və ya hansı məqam təzədirsə, yenidirsə, görmədiyinizdirsə, oradan öyrənirsinizsə, bunları qeyd edirik. Yəni, sabah o dəftərə baxanda artıq o videodan videoya baxmağa ehtiyac qalmır. Yəni, orada olmayan şeylər var dəftərinizdə artıq. İndi bu videolardakı qeydlərlə bağlı kimin sualı varsa, buyursun, əlini qaldırsın, mən onu eşidim. Əgər hamıya aydındırsa videodan necə qeyd götürmək, bunu keçək. Var mı sualınız bundan bağlı? Baxın, gəlin dəfə mən qeydləri yoxlayacağım. Ona görə anlaşılmayan bir şey varsa, mütləq deyin. Çünki mən gəlin dəfə deyəcəm hanı qeydlərimiz deyə.
Yaxşı, ümid edirəm ki, hər şey yaxşıdır. Bu onsuz da zapsa yedir. Yəni ki, götürüb baxacaqsınız. Ondan sonra 7 aşağı. İkincidə yazırıq ki, tapşırıqları yazarkən qarşınıza çıxan məsələlərin həllini səliqə ilə dəftərə qeyd etmişsinizmi? İndi burada nə var uşaqlar? İşlədiyiniz tapşırıqlar iki cür olacaq. Elələri var ki, məsələ olacaq. Yəni, həll edib cavab almaq tələb olunur. Elələri də var ki, şifahi olacaq. Şifahiləri demirəm. Yəni, şifahilərdə tapdınız ABC qeyd edin. Amma hansındakı hesablama aparırsınız, onu yazın. Burada iki məqsədimiz var. İki. Birincisi, dərs zamanı bir şagird bir sual verəndə, misal üçün, mən bu məsələni bilməmişəm deyəndə, mən birinci sizə müraciət edirəm ki, kim yazın. Əgər kimsə bunu dəftərinə səliqə ilə əvvəlcə yazıbsa, o dəqiqə həmin hissənin şəklini çəkir, həmin şəkili atır WhatsApp qrupuna, mən də çıxardıram böyük ekrana, hamımız baxırıq. Yəni, bu bunun üçün lazımdır, bu bir. İkincisi isə ona görə lazımdır ki, baxın, istər submotivlərdə, indi burada müxtəlif məqsədin olan şagirdlərimiz var da, istərsə də elə qəbulun özündə açıq tipli tapşırıq verilir. Və bu açıq tipli tapşırığın həllinin quruluşuna görə sizə bal verilir. Yəni, təkcə cavabı aldığınıza görə yox, yəni üsulunuza da görə siz bal alırsınız. Ona görə biz indidən istəyirik ki, siz kimya dilində yaza biləsiniz. Yəni, kimya dilində yazmaq nədir? Simvollar, işarələr. Məsələn, mən məsələnin həllinə baxdıqca orada düzəlişlər eləyəcəm ki, bunu belə yazma, belə yaz. Və ya bu cür yazsaydın daha yaxşı olardı. Yəni, bunlar hamısı sizin öyrənməyiniz üçündür. Ona görə də hər hansı bir məsələni həll edəndə, məsələnin həllini səliqəli şəkildə dəftərə qeyd edin. Yenə deyirəm, bu şifahi suallara aid deyil, bu yalnız məsələlərə aiddir. Bura qədər sualınız var mı? Sualın olmamağı belə böyük problemdir, amma hələli yüzlülü sayıram. Birinci dərsdə yəqin ki, həyəcan var. Sonra gedirik. Çətin məsələlərin həlli üçün məşğələ qeydlərimizə baxmısınızmı? Bu məşğələ qeydləri nədir uşaqlar? Bu məşğələ qeydləri bir var idi. Mən 2000 neçədə başladı pandemiya? Deməli, 20 idi deyəsən, 19-20-də başladı. O vaxtı mən bu məşğələ qeydləri faylını açmışdım. Bundan iki dənə də uşaqlar. Məşğələ qeydləri bir var. Artıq içində çox şey var deyə, səhifə var deyə bağlanıb. Bağlanıb deyəndə də açmırıq. Çox ağırdır deyə. Bir də bu məşğələ qeydləri iki var. Onun içində nə var? Mən sizə göstərim. Baxın, siz oradakı linklə girəndə, orada məşğələ qeydləri hissəsinə, mən buradan belə öz kompüterimlə girirəm. Burada bizim bu vaxta qədər distant dərslərimizdə həll etdiyimiz bütün məsələlərin həlli var. Yəni ki, bura bir məsələ cənnətidir. Baxın, nə qədər ağırdırsa, hələ yüklənib qutara bilməyib. Səsimdə qırılma yoxdur ki. Yaxşıdır mı hər şey? Uşaqlar, reaksiya gözləyirəm sizdən. Bəlkə heç səsim gəlmir sizə? Yoxdur mənim. Yoxdur, gözəl. Əla. Uşaqlar, baxın, bu məşğələ qeydləri 2-dir. Burada görürsünüz. Bu məşğələ qeydlərinin içi doldu məsələ ilə. Hal-hazırda aşağıda yazılıb 974 dənə burada məsələ var. Həll olunmuş şəkildə. Yəni, zarafat deyil. Bu qədər məsələ hamısı buradadır. Belə vurub, baxa bilərsiniz. Bu nə üçündür uşaqlar? Kimsə doğrudan da dərin öyrənmək istəyirsə, yəni dərin öyrənmək istəyirsə da, həmin məsələnin həllini, əgər vaxtı varsa, ki bu yay dərsləridir, onsuz da başqa işiniz yoxdur, əgər vaxtınız varsa, həmin məsələnin həllini bir burada gəzin, axtarın. Ola bilər ki, qarşınıza çıxsın. Bu nəyə lazımdır? İlk öncə bir şey yadda saxlayın ki, bunu çox diqqətlə qulaq asın və yaxşı yadda saxlayın. Mənim həll elədiyim məsələ sizin deyil. Bunu qayda kimi yadınızda saxlayın. Bu nə deməkdir? Misal üçün, gedirsiniz trenajora, yəni misal olanların misalıdır bu. Gedirsiniz trenajora və məqsədiniz odur ki, müəyyən bir bədən forması əldə edib çıxmaq oradan. Bir yaxşı trenajora gedib gələn dostunuzu da özünüzə aparsınız. Deyirsiniz ki, sən bu ştankı qaldır, qoy mənim əzələlərim inkişaf eləsin. Uşaqlar, belə bir şey mümkündürmü? Yəni, yoldaşın sizin əvəzinizə ştankı qaldırıb sizin qolunuza güc verə bilərmi? Yəni, bu mümkün olan bir şey deyil da. O zaman nə etmək lazımdır? O ştankı özümüz götürməliyik. Onu özümüz qaldırmalıyıq və o məşqi biz eləməliyik. Ona görə də nə demək istəyirəm? Əgər o məsələni gətirdiniz bura, o məsələni mən həll elədimsə, deməli o məsələni uduzdunuz. Mütləq onun bir oxşarını tapıb siz həll edin. Başa düşürsünüzmü? Yəni, mən həll elədimsə, o sizin deyil. Yəni, ona görə bunu deyirəm. Əgər həqiqətən özünüz öyrənmək istəyirsinizsə, o məsələnin bir yerdən həllini tapın, məsələn, məşğələ qeydlərinin içində mütləq ki var və çalışın onu həll edin. Təbii ki, həll edə bilməyəndə gəlirsiniz bura, biz onu bir yerdə həll edirik, buna sözüm yoxdur. Amma bu zamanda qayda budur ki, o məsələnin başqa bir oxşarını siz gərək həll edəsiniz. Yəni, bunu unutmursunuz. İndi burada mən bir stat kimi bir şey də qoymuşam bura. Bu da sizə çox lazımdır.
Ve burada yazır ki, mən neyi bilseydim bu mesele kalmazdı. Yani her bir kalan meseleye bu sualı vermelisiniz. Yani siz neyi bilmediğiniz için o mesele problemli mesele kimi kalıp. Yani bu sualı özünüze verin. Çünkü her bir meselenin həll olunmamağının bir səbəbi var. Ya siz nəzəri olarak neyse bilmirsiniz, ya da hansısa bir hesablamanı aparabilmirsiniz. Yani bilmediğiniz mütləq ki bir şey var ki o mesele kalıp. Onu aydınlaştırın ve onu öğrenin. Onu öğrendikten sonra tabii ki ne o mesele bir de kalacak, ne de ki onun benzeri meselelerden problem yaşayacaksınız. Belə, bu məşğələ qeydləriydi. Uşaqlar, məşğələ qeydləri haqqında sualınız var mı? Linkini de ora koymuşam. Qrupun açıqlama bölməsində de var. Mobildən girənlər üçün deyirəm, mobillərinizə PowerPoint'in mobil versiyasını yükləsəniz, bu faylı açmaq daha rahat olacaq. Web'de çətin açacaqsınız bunu. Mobil PowerPoint'i və kompüterdən girənlər isə PowerPoint'in özünü aça bilərlər bunu. Sualınız var mı? Məşğələ qeydləriylə bağlı. Yoxdur. Gözəl. O zaman mən sizi dəvət edirəm müəllimə sual ver bölməsinə. Uşaqlar. Bu müəllimə sual ver bölməsi nədir? Çox işinizə yarayacaq bölmələrdən biridir. Deməli, mən bu müəllimə sual ver bölməsini yaratmışam. Bura girirsiniz. Yəni, misal, mənə suallarınız var da. İndi dərsdə verəcəksiniz sualları. Bu sualları dərsdə də gəlib vermək olar. Yəni, razıyam sizlə. Yəni, mikrofonu açıb sualı vermək olar. Amma fikrinizi toplaya bilməyəcəksiniz. Yəni, burada sual verəndə mikrofonu açıb tam mənə nə sual vermək istədiyinizi toparlaya bilməyəcəksiniz. Bu zaman nə edirsiniz? Bu müəllimə sual ver bölməsini açırsınız. Bu müəllimə sual ver bölməsinin linki şeydə yoxdur, WhatsApp-da yoxdur. Onu bir dənə ora axtaram. Bura adınızı, soyadınızı girirsiniz. Burada mesaj yerinə sualınızı sıralayırsınız və robot deyiləm deyib göndərirsiniz. Bu zaman o gəlir, düşür bura. Fikir verin, bax burada 74 dənə sual var. Müxtəlif cür suallar verilib burada, dərslə bağlı. Fikir verirsiniz mi? Mən də sonra dərs zamanı açıb bunlara baxıb bunları cavablandırıram. Bax, misal üçün burada Nəzrin Qeybullayeva çox gözəl yazıb. Fikir verirsiniz mi? Yəni yazır adını, soyadını və bir-birinə qədər sual varsa bir-bir bura qeyd edir. Yəni bütün bunlar nə üçündür? Burada disiplini biraz təmin eləmək üçün. Çünki sayımız bir qədər çoxdur. Çoxdur deyəndə əslində normaldır. Amma hamı birdən danışmak istəsə burada xaos olar. O zaman nə edirik? Biz bacardıqca danışıqları azaltmağa çalışırıq. Yəni neyi bacarırıqsa danışıqsız həll edirik. Misal üçün sual var, buraya yazırsınız, mən baxıb cavab verirəm. Və ya sual aydın deyilsə, onu da təzdən qayıdacağım sizə. Yəni bu hissə dərsimizin daha sakit və daha həzin getməyi üçündür. Yəni bunu yadda saxlayın. Linkini yenə deyirəm, şeyə atım mən. Mən bura bir bunu atım WhatsApp-a. Çünki sonra götürüb qrupun açıqlama bölməsinə də yerləşdirə bilim deyə. Şey, attım ora. Sonra onu götürüb orada atacağım. Belə. Buyurun, müəllimə sual ver haqqında sualınız var mı? Yəni, nəsə problem? Yoxdur. Gözəl. O zaman biz... Hə, buyurun. Buyur, Emilia. Mən bir söz deyim. Bizim mövzularımız 7-ci sinifdə ancaq 7-ci sinif mövzuları. Mən o proqramı tutanda baxdım gördüm ki çatmır. Çünki 3 ay vaxtımız var. Orada bir dənə 8-ci sinif mövzusu olmalıdır deyə sanat 10 quruluşunu salmışam, elə mi? Ha, axır dövrü sistemle bağlı var. Bəli, bir dənəsi var. İndi sentyabrın 15-i gələndə ondan sonra artıq siz qərar verəcəksiniz də. Yəni bu dərslər davam edəsin yoxsa yox. Çünki bunun adı ad üstündə yay dərsidir. Yəni proqram da belə qurulur ki, 3 ay ərzində yekunlaşsın. Məqsəd də odur ki, həftədə 1 saatla yeddilərin öyrənə bilmədiyi materialı onlara burada təzdən öyrətmək. Yəni əsas hədəf budur. Yenə deyirəm, may ayı, sentyabr ayı gəlsin. Bu qruptan kimlərsə istəsələr ki, qrup dağılmasın, yəni qrupla davam eləsinlər. O zaman onlara üçün ikinci proqram verirəm də, üçün bunun davamını verirəm. Onun davamı üzrə 8 və 9-un proqramını işləyə gedirlər. Amma adı üstündə bu yay dərsləridir. Yəni mən bunun içərisinə o qədər də çox mövzu sala bilmirəm, çünki 3 aydır cəmi. Çatır mı? Hə, yaxşı, mən sağ ol. Hə, buyur. Yəni ondan sonra yəqin ki bir yerdə qərar verəcək. Yəni hələ ki bu yay dərsləridir. Orada yer olduğuna baxmayın. O proqram onsuz da çox sıxdır. Yəni mövzular yüklüdür. Belə. Bunu da dedik. Və burada ən sonda bunu test işləyəndə yazırsınız. Test işləməyəndə bura sadəcə çıx qoyun və ya plus qoyun, nə qoyursunuz qoyun atın geçsin. Və düz çıxan tapşırıq sayını qeyd edirsiniz. Misal üçün 20 tapşırıq yazmışsınız, 16-sı düz çıxıb. Yazırsınız ki 16 drop 20 və ya 40 tapşırıq yazmışsınız, 19-u düz çıxıb. 40, 19 drop 40 yazırsınız və belə. İndi uşaqlar, sizin hamınızdan bir şey istəyirəm. Həm də bir baxım görüm fəaliyyət necədir.
Hamı daxil olur bu linkə de bunun açıklama bölmesinde var. Sadece bir prob için. Görüm gələn ders problemi yaşayacaksınız mı? Hamı daxil olur bura. Ve burada bunu günlük fəaliyyət sorusunu hamısını yox yox deyə doldurup gelirsiniz. Yaxşı mı? Baxın videodan qeyd götürdünüz mü? Yox. Çünkü bugün heç nə eləməmişsiniz. Yani niye yalan danışaq ki? Heç nə eləməmişsiniz deyə hamısını yazırıq. Yox yox yazayız gedirik. Bir tane siz eləyin. Mən de burada cevaplar bölmesine geçeyim. Görüm. Siz gönderdiniz mi cevaplarınızı? Görün bir problem olur mu? Yani onu yoxlamaq istəyirəm əsas. Bu formanı hamı açıb mı? Bir dənə baxın. Orada var. Deməli, WhatsApp qrupunda açıqlama bölməsinə girirsən. Qrupun təsviri bölməsinə. Orada yazılıb ki, deməli, günlük sorğu. Bak, birinci link. O günlük sorğunu vurursan bu açılır. Hamısı yox yox vururuq. Çünki bugün heç nə eləməmişik. Biri geldi. İki oldu. Güzel. Baxaq kimlerdi gönderenler. Emilia Remzi Emil. Üç nəfər artık gönderip. Ali de gönderdi. Dörd olduq. Beş. Beş. Yazı gözləyək. Sema da geldi. 5 olmuşuq. Turan 6. Cəmi 6 nəfər. Biraz az oldu məncə. İki, üç, dörd. Kim yoxdur deməli. Nərmin doldurmayıb sorğumuzu. Mən bir-bir qeyd edeyim. Qoy zapisa düşsün. Sonra deməli Məstanov kim idi? Mən unutdum Məstanovu. Bir dəqiqə olmadan baxım. Turan idi, hə. Turan doldur baxı. Məstanov Turan, hə, Məstanov doldurub düzdür. Səma buradadır, deməli Rəmzi burada. Nicat Həsənov. Nicat sən doldurmamısan formanı. Nə problem var Nicat? Vəli müəllim, mən dərsə indi daxil oldum. Yəni internetlə bağlı problem yarandı məndə. Mən yəni tam olaraq başa düşmədim. Yəni haradan daxil olumsa. Aha, deməli yani, o birincisi bu dərsi zapisə alıram. Bunu bilirdim. Birinci dərs problemi olacaq deyə bəzilərində. Bunu qoyacağam YouTube-a. Oradan baxarsan digər hissələrinə. Və ikincisi də ki, gedirsən WhatsApp qrupuna, qrupun açıqlama bölməsini açırsan, orada günlük sorğu var. Günlük sorğu. Bəli. Və bir dənə keç o günlük sorğunu doldur, qoy nəticən bura gəlsin. Aha, sonra Emir Abbasov burada, Ali burada. Sio. Və salamı sən də doldur və digərləri haqqında mən təbii ki valideynlərə məlumat gedəcək. Burada nə var? Kimsə Nərmin qoşula bilmir deyəsən. Nəyi? Nərmin nə problem var orada? Səsim gəlirmi? Nərmin burada yoxdur heç. Yaxşı, bir nəfərə görə bütün dərsin vaxtını almayaq. Nərmindən biz sonra danışarıq ətraflı. Belə. Hə, uşaqlar, getdik o zaman. Deməli, bu saytımızın da linkini qoymuş ora. Və hətta indi bir də qoyuram. Ataram qrupa bir daha. Deməli, burada sizin video dərslər var. Əsas o video dərsi hissəsi. Elə şeydən də girib baxa bilərsiniz. Misal üçün, mən elə qrupun özündən açım. Və burada video dərslər var. Vuran kimi sizi gətirir bu səhifəyə.
Baxın bura. Sizi gətirir bura. Burada bizim proqramımız var. Bu proqramda izləməli olduğunuz video dərslər var. Mən hər dəfə buradan screen atacağım sizə ki, hansı dərsləri izləyirsiniz. Yəni, hər bir videonun adı var və qarşısında da izlə, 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 yaza, yaza gedir. Yəni, izləni vuranda həmin video dərsi YouTube-dan açılır birbaşa və siz onu izləyirsiniz. Bunu niyə belə elədik? Çünki tapmaq asan da olsun. Bir də nə qədər mövzu keçdiyimizi təxminən biləsiniz deyə bu cür bir variantdan istifadə elədik. Belə. Aha, gördüm, tamam. Aydındır, gördüm. Hə, bu şəkildə video dərslərimizdir burada. Ondan sonra resurslar bölməmiz var. Bu resurslar bölməsi parollandı. Bunun parolunu oraya yazmışam. Həmin parolu siz də bura yazandan sonra enter vurursunuz və resurslar bölməsi açılır. Burada çox şey var uşaqlar. Yəni, buradan baxırsınız. Burada slaydlarımız da var, kitablar da var, simulatorlar var, kalkulatorlar var. Yəni, çox şey var burada. Buranı gəzərsiniz. Burada əsas istədiyim nədir? Simulatorlar bölməsidir. Çalışın ki, vaxtınız olanda, indi bilinəm, hamınızın vaxtı olmayacaq. Mövzunun, yəni gündəlik mövzunun, simulator əgər varsa, girin orada biraz işləyin. Yəni, misal üçün, əmsallaşdırma atsa, simulatorda əmsallaşdırmanı eləyin. Və ya, misal üçün, atom quruşudsa, indi deyəcəm, yəni mövzular gəldikcə deyəcəm. Sadəcə, indi yerini göstərirəm ki, yəni, buradadır. Belə. Və bitdi buralar. Necə deyirlər, izahat bölməsi bitdi. Mən zapsi birazdan saxlayacağım, artıq keçəcək dərsimizə. Deməli, buranı bağlayırıq. Burada bir işimiz yoxdur. Burada bir işimiz varmı? Bura harada bir dən baxaq. Yox, burada işimiz yoxdur. Burada sorğumuzdur. Bunu da işlədiniz. Cəmi 6 nəfər. Qalınları ilə bağlı biz soruşacaq təbii ki. Bu da məşğələ qeydlərimiz. Bu qalsın, çünki bundan birazdan işimiz olacaq. Burada yenə nələrsə yazacaq, həll edəcək. Qalsın burada. Və nəhayət ki, gəldik son işə. Son iş nə idi? Buradaydı. Aha. Budur. Mən sizə belə bir PDF atmışdım. Buna yəqin ki, baxmışsınız. Əl qaldıraq. Kim bu faylı açıb baxdı bu şəkildə? Əl qaldıraq. Faylı açıb baxanlar. Əla. Açıb baxmayanlarımız da var. Xeyirlidirlər. Tamam. Da niyə açıb baxmamışsa soruşmuram. Sadəcə gördük ki, açıb baxmayanlarımız var. Xeyirlidirlər. Deməli, uşaqlar, burada, baxın, aylar üzrə də bölmüşük, həftələr də bölmüşük, hətta günlər də bölmüşük və hər gün nə keçəcəyimiz əvvəlcədən məlumdur. Bunun bu şəkildə olmağı artıq sizin biraz belə aydınlanma yaşamağınıza gətirib çıxarır. Yəni ki, artıq tam aydın olur ki, misal üçün, nədən danışacaq. Misal üçün, bugün 15 iyundur, burada görürsünüz. Bugün kimya maddələr haqqında elmdir. Yəni, bugün ümumiyyətlə kimya və kimya nəyə öyrənir, nəyə öyrənməlidir və s. haqqında ilkin məlumatı veririk. Bu mövzu deyə bilərsiniz ki, niyə belədir? Çünki bu mövzunun bir yarım saatini mənim resurs izahlarım tutdu və qalan hissəsində biz bundan danışacaq və təbii ki, danışa-danışa da test işləyəcək. İndi mən artıq start götürəcəm mövzunun içinə doğru. Yəni, artıq kimyə keçəcək? Yəni, təlimatlandırma bitdi. Amma ondan əvvəl bir sual vermək istəyirəm. Baxın, bu dediklərimlə bağlı, yəni ki, bütün bu danışdıqlarımla bağlı, kimə nə aydın deyil? Əlləri bu dəqiqə yendirin, sonra kimə nə aydın deyilsə ona uyğun əlləri qaldırarıq. Buyurun, yəni baxın, nə qaranlığımız var? Misal üçün, video dərslərin yerini gördük və s. və s. Buyurun, eşitirəm. Ümid edək. Günlük sorğunu biz dərs başlamazdan əvvəl ilə yazırıqsa sonra... Mütləq dərsdən əvvəl, çünki siz dərsə girməzdən əvvəl mən orada bəzi məlumatlar görməliyəm. Yəni, misal üçün, soruşacam ki, Emilia, misal üçün deyəcəm. Emilia, video dərslərdən qeyd niyə götürmədin? Emilia da mənə deyəcək ki, misal üçün, bugün evdə deyildim. Yəni, misal üçün, bu səbəb mənə deyəcək. Yəni, mən bunları özüm üçün aydınlaşdırım deyə, siz onu dərsdən əvvəl edirsiniz. Başqa sual? Nicat, buyur. Emil, sənsən. Yaxşı, Emilə işidək. Emilə. Biz mən bu video dərsləri harada izləyəcəkdim? Mən onun linkini atdıq. Hamısı? Bildim, sən yəqin gecmiş oldun. Hə, bildim. Mən burada idim, mən prosit dediz linki atacaq mən. Axırıncı linki seylədim, mən açmadı. Şey var, qrupun açıqlama bölməsində keç. Orada fikir verir, dərsə qoşulma linkinin altında var video dərslər. Həməm, gördüm. Aysa, oradan vurursan... Həməm. Hə, buyur.
Oradan Spisok gəlir, orada Spisokdan da birini seçib baxırsan. Yəni ki, hansını vermişəmsə onu təbii ki, screen edib atacam ora. Oradan baxacaqsan. Nicat Həsənov, buyur. Nicat, buyur. Eşidirəm səni. Müəllim, yəni mən gec qoşulduğuma görə indi çəkilişə özüm baxacağam. Tamam, oldu. Nə sual oldu? Qrupa yaz. Yəni məni gözləmə. Qrupa yaz, orada lazım olsa ses atacağım veya başka bir cür aydınlaştıracağım. Böyle. Yaxşı mən. Oldu. O zaman təlimatlandırma bitdisə, video zapsimi saxlayacağım. Yani başka sualınız yoxdursa saxlayacağım ve başlayacağım artık işin kimyasından danışmaya. Yani ki, kimya öğrenmeye başlayacağım. Yoxdur ki sual başka. Yoxdur. Güzel. O zaman zapsi stop ve biz başlayacağız özümüz. Stopumuzdan ders geçeyim. Demeli stop recording.